Ölkəmizdə az komplektli və qəzalı vəziyyətdə olan təhsil ocaqlarının modul tipli məktəblərlə əvəzlənməsi davam edir. Ötən il 40 rayonda təxminən 5000 şagirdin təhsil ala biləcəyi 100 modul tipli məktəb inşa edilib. Bu il 137 belə məktəb binasının istifadəyə verilməsi nəzərdə tutulur. Müxbirlərimiz Göyçay və Qubadan xəbər verir. Ölkəmizdə ilk modul tipli məktəb binası ötən il Göyçay rayonunun Hacı Ağabəyli kəndində istifadəyə verilib. Təxminən 100 nəfər əhalisi olan kənddə şagirdlərin də sayı azdır. Onlar ibtidai təhsili 24 yerlik modul tipli məktəbdə başa vurduqdan sonra təhsillərini Yeni Arx kənd tam orta məktəbində davam etdiriblər. Rayonda ikinci modul tipli məktəb binası Ərəb Şahverdi kəndində istifadəyə verilib. 40 şagird yedik üstəl məktəb yeni dərs avadanlığı ilə təchiz edilib. Məktəbdə müasir istilik sistemi də quraşdırılıb. Bununla da ötən illərdə qarlı şaxtalı günlərdə şagirdlərin dərsə davamiyyətində yaranan problem aradan qalxıb. Amma modul tipli məktəb binalarının üstün cəhəti təkcə bu deyil. Modul tipli məktəblər az məsrəfli olmaqla yanaşı, qısa müddətdə istənilən relyefdə quraşdırıla, asan daşına, sinif otaqları şagirdlərin sayına uyğun olaraq rahatlıqla azaldılıb artırıla bilər. İstilik itkisi digərlərindən 2 dəfə azdır. Rütubətlik yoxdur. İsti və soyuğu daha davamlıdır. İnşaat işləri əsaslı tikintiyə nisbətən az vəsait tələb edir və yerli tikinti materiallarından istifadə olunur. Kəndimizdə şagirdlər müxtəlif məktəb binalarında təhsil alıblar. Hal-hazırda kəndimizdə müasir yeni modul tipli məktəb binası inşa edilib, şagirdlərimizin istifadəsinə verilib. Belə binada işləmək müəllimlərimiz üçün çox rahatdır və əlverişlidir. Köhnə və qəzalı məktəbdən çıxıb yeni modul tipli məktəb binasında təhsil almaq şagirdlərin də ürəyincədir. Köhnə məktəbdə yaşadıqları çətinliklər artıq arxada qalıb. Səliqəli, rahat şərait, yeni avadanlıqlar tədrisin müasir tələblərə uyğun qurulmasını təmin etməklə şagirdləri də oxuyub öyrənməyə həvəsləndirir. Mən dərslərimi yaxşı oxuyuram. İxtiyarım yoxdur ki, dərslərimi pis oxuyayım. Çünki bizim təzə məktəblərimiz var, siniflərimiz istidir. Hər bir şəraitimiz var. Biz prinsipimizə sağ ol deyirik ki, belə bir məktəb bizə tikdir. Göyçayda növbəti modul tipli məktəb binası Alıkənddə istifadəyə veriləcək. Son illərdə bu rayonda regionların sosial-iqtisadi inkişaf dövlət proqramı çərçivəsində və Heydər Əliyev fondunun təşəbbüsü ilə 16 yeni məktəb binası tikilib, 12 təhsil ocağı isə əsaslı şəkildə yenidən qurulub. Nəticədə 7891 şagirdin təhsil şəraiti yaxşılaşdırılıb. Əhalisi az olan kəndlərdə modul tipli məktəblərin quraşdırılmasının üstünlükləri jurnalistlərə nümayiş olunub. Bu məqsədlə Təhsil Nazirliyi Qubanın Çağacıq kəndinə media tur təşkil edib. 50 şagirdin təhsil aldığı məktəbdə 4 sinif komplekti və 1 məktəbə hazırlıq qrupu fəaliyyət göstərir. 56 yerlik 5 otaqdan ibarət məktəb, müasir avadanlıqlar, eləcə də mərkəzləşmiş istilik sistemi ilə təchiz olunub. Quraşdırılan müşahidə kameraları isə dərs prosesini izləməklə yanaşı şagirdlərin təhlükəsizliyi üçün də əhəmiyyətlidir. Çox sevinirəm ki, bizim üçün belə təzə, gözəl məktəb tikiblər və mən söz verirəm ki, bu gözəl məktəbi əla qiymətlərinə bitirəcəyəm. Məktəbimizin sinif otaqları geniş, işıqlı və istidir. Mən söz verirəm ki, bu məktəbi əla qiymətlərlə bitirəcəyəm. İndiyədək Qubada 3 modul tipli məktəb istifadəyə verilib. Bu il onların sayı artacaq. 2018-ci ildə Azərbaycanda 137 modul tipli məktəbin inşa olunması nəzərdə tutulur və təkcə Quba rayonunda 6 modul tipli məktəbin inşası bu il üçün gerçəkləşəcək. Bu o deməkdir ki, əhalisi az olan kəndlərdə qəzalı məktəb binalarının əvəzinə modul tipli məktəb binalarının quraşdırılması bu il başa çatdırılacaq. Bundan əlavə, bu il ölkə üzrə 7 yeni məktəb binası tikiləcək, 400-dən çox məktəb əsaslı təmir olunacaq. Samir Quliyev, Elnur Teymurov, Ülvi Əlləzova, Günel Qasımova xəbərlər.